Mən şübhə etmirəm ki, biz istədiyimizə nail olacağıq. Hədəfə doğru getdiyimiz sürət və nəticələr bunu demə əsas verir. Və ümid edirəm ki, 2023-cü ildə bizi çox yaxşı anlar gözləyir, çünki bilirsiniz, dünyada mümkün olmayan bir şey yoxdur. Gayda həmən bu Laçınla, Xankəndi yolundakı bu aksiya kimə narona gələ bilərdi ki 2022-ci ildə bu müharibədən cəmi 2 il sonra artıq tamamilə yeni bir vəziyyət yaranacaq. Yaxud ki sentyabra qayıdaq. Amma mümkün olmayəsi də yoxdur bizim əlimizdədir. Amma biz ədaləti istəyirik. Ancaq ədaləti, pozulmuş ədaləti bərpa edirik. Hələ tam bərpa etməmişik, amma bərpa edəcəyik.